Vəfat edən şəxsin miras əmlakdakı payı birinci növbə vərəsi olaraq birinci növbəyə daxil olan digər vərəsələrlə bərabərdir. Əgər vəsiyyətnamədə ayrı qayda müəyyən edilməyibsə və ya nəzərdə tutulmayıbsa. Birinci növbədəki vərəsələr miras qoyan şəxsin, yəni vəfat edən şəxsin valideynləri, uşaqları qaldı olduğu kimi də həyat yoldaşıdır. Yəni əksinə bir qayda xüsusi olaraq vəsiyyətnamədə nəzərdə tutulmayıbsa, bunlar miras əmlakda bərabər pay sahibidirlər. Ancaq əgər ərlə arvad arasında qanuni rejim əmlak birliyi rejimidir, belə olan halda ailə təsərrüfatına daxil olan miras əmlakında içərisində yer alan əmlak dəyərləri üzərində birgə mülkiyyət vardır. Qanunvericilikdə isə bu cür ümumi mülkiyyətdə olan əşyalar üzərində birgə mülkiyyətçinin üstünlük hüququ vardır. Yəni ər və ya arvaddan birisi vəfat etdiyi təqdirdə sağ qalan ər və ya arvad ümumi payəli mülkiyyətdə olan miras əmlakına daxil olan əmlak hüquqları üzərində daha üstünlük hüquqlarına malikdirlər. Yəni bunların daha çox pay buna gedir şəklində deyil, sadəcə olaraq bu əşya və dəyərlər mənə mənsubdur. Mən bunların dəyərini digər birinci növbədəki qanun üzərə vərəsələrə mən bunun dəyərini ödəyirəm deyə bilər. Digərlər buna etiraz edə bilməzlər.